Salam uşaqlar, hər vaxtınız xeyirli olsun. Mən bu gün istəyirəm sizlər üçün alkenlər bölməsinin izahatını verim. Belə ki, birinci sualda deyir ki, C3H6 və C2H4 qazlarını hansı həcm nisbətində götürmək lazımdır ki, onların kütlələri bərabər olsun. Uşaqlar, söhbət nədən gedir? Baxın, C3H6-dır, C3H6. Bir də bizə verib C2H4. Hansı həcm nisbəti odur ki, yəni bax bu X, burada Y yazıram. Bunları, yəni həcm nisbəti bu mollar nisbəti kimi baxmaq lazımdır. Necə götürə bilərəm ki, kütlələrə bərabər olsun? Yəni bunun emiri 42-dir. Vuranda X-a aldığım qiymət bunun emiri 28-dir. Vuranda Y-ə aldığım qiymətə bərabər olsun. Biz neçəyə götürə bilərik? Məsələn, ola bilər 2-nin 3-ə. Nəyə görə? 42-ni vursam 2-yə eləyir 84. 28-i vursam 3-ə eləyəcək 84. Gördünüzmü? Doğru cavab olacaq C variantı olacaq. Keçək növbəti sualımıza görə. Növbəti sualda bizə nə deyir yoldaşlar? Diqqətli olaq. Bizə deyir ki, deyir ki, sadə formulları CH2-yə uyğun olan maddələr sırasını müəyyən edin. CH2 odur ki, X çarparanda CH2 qalsın. Bax, 2 X çarparam, CH2 qaldı. 3 X çarparam, CH2 qaldı. Cavab elə A variantı olacaq. Vəssalam, bu qədər sadə və rahat. Amma burada bəzilərində isə baxın, diqqət etsək, ixtisar aparanda görürəm CH2 qədər qalmır. Fikir verin, CH2 qədər qalmır. İxtisar getsə CH2 qədər qalmır. Ona görə A variantı olacaq. Növbəti sualımıza baxaraq görək, növbəti sualda nə deyir? Növbəti sualda deyir ki, 1,4 qram alkenin, bizə deyək, 1,4 qram alkenin 3,2 qram bromla birləşmə reaksiyası. Uşaqlar, biz demişik ki, maddənin tərkibində neçə pirabitə vardırsa, onu doymuş hala gətirmək üçün də o qədər mol maddə lazımdır. Nə dedik? Deyirəm ki, maddənin tərkibində neçə pirabitə vardırsa, onu doymuş hala gətirmək üçün də o qədər mol lazımdır maddədən. Məsələn, bromla reaksiyaya girməsi üçün neçə mol brom lazımdır? Alkenlərdə 1 mol. Çünki 1 pisi var. Neçə mol hidrogenlə girər? 1 mol. Neçə mol H xlorla girər? 1 mol. Çünki alkenin tərkibində neçə pirabitə vardır? 1 mol. Bir dənə. Və bura yazıram 1,4 qram. Qramın altına emir yazılar. 12-nin üstəgələ 2-nin elədi 14-in. Və deyir 3,2 qram bromla birləşir. Aha, burada da 160 yazacağım 80 vurulsun ki. Və salam, hesabla N'in qiyməti sənin cavabındır. Bu da getdi işinə. Növbəti sualımıza baxırıq. Görün növbəti sualımızda nə deyir? Deyir propilen molekulundakı, bax, propilen deyər, propin deyər, nə bilim, çox birləşmələr deyər. Əsas odur ki, orada nəyin tərkibindəki deyil, metil qrupu. Sən metil qrupunu necə bilirsən? CH3 xəttindən, düzdür. Bir təkxat, yəni təkxat rabitələri vardırsa, bu karbonun hibridləşməsi nə olacaq? S+. Hidrogen nə olacaq? S. S+, ilə S arasında yaranacaq. Vəssalam, tamam. Propenda ayamandı 2 qat var. Propində ayamandı 3 qat var, keçəcəyik indi gələn dərslərdə. Bizə bu maraqlı deyil. Əsas odur ki, metil qrupunun adını harada çəkdi, hansı birləşmədə çəkdisə, SP3 ilə S kimi baxacaq. Növbəti suala baxaq. Deyir, penten 2 molekulunda SP3 hibridləşmə vəziyyətində neçə karbon var? Mən sizə belə bir nəzəri olaraq sizə belə bir cümlə işlətmişdim ki, alkenlərdə neçə karbon olursa olsun, onun cəmi cümlətanı 2 dənəsi SP2-dir, qalanları SP3-dür. Penten sözü bu neçə karbon deməkdir? 5 karbon, düzdür? 5 karbondursa, bunun ikisi SP2-dir. Yerdə neçəsi qalır SP3? 3 karbonum SP3-dür. SP3 hibrid vəziyyətində olan neçə karbon var? Cavab olacaq 3. Yəni Y variantı olacaq. Bu qədər sadə. SP3 hibrid ortaladısa 3 vuracaqsınız 4-ə. Keçin növbətiyə. Deyir, karbohidrogenlərdən hansı hidrogenlə reaksiyaya daxil olur? Sonu an olanlar ümumiyyətlə hidrogenləşmə reaksiyasına girmir. An var. Çünki alkandır. Burada da an var. Cavab olacaq C variantı. Deyir, reaksiya üstə hansı maddə alınır? Baxın uşaqlar, gəlin baxaq. Biz baxırıq ki, burada iki qata birləşən karbonlara diqqət edirik, fikir verək. Müxtəlif sayda hidrogen varsa, burada hansı qayda tətbiq olunacaq? Markovnikov qaydası. Pirabitə qırılır, hidrogen iki qatda hansında hidrogen çoxdur sonra, xlor isə hidrogeni az onunla birləşəcək. Yəni CH3, CH2C və o CH-dan C olan yerdən xlor çıxmalıdır. CH3, CH2, C xlor, CH3, CH3. Doğru cavab Y variantı olacaq. Diqqətli olsaq, rahat şəkildə tapmaq olur.
Keçək növbəti sualımıza. Görək növbətdə nə deyir. Deyir, sıxlığı normal şəraitdə 2,5 qram bölünsün litr olan alkin. Sənə sıxlıq verilibsə, bu maddə nədir bilmirsənsə, tez molyar kütlə bərabərdir. Rho vurulsun Vm düsturundan istifadə elə. Tez bu maddənin molyar kütləsi, yəni emerini tapıram. 2,5-i vuram 22,4-ə. Gəlin görək 2,5-i vuranda 22,4 hansı emerdə olan maddə olacaq. 2,5-i vuram 22,4-ə. Bu elədi 56. Aha, deməli bu alkinin emeri 56-dır. Yəni CnH2-in emeri 56-dır. Əla. Deyir bu alkinin 112 qramı, 112 qramı deyir neçə litr H-xlorla reaksiya edir. Bax, burada nə önəmlidir? Alkində bir pirorbital olduğuna görə 1 mol H-xlorla reaksiya edir. Neçə litr H-xloru? X litr. Litrin də altında əmsalı 1-dir deyə 20,4 yazılacaq. Bu qədər sadə və bəsit. Növbəti isə eyni qaydadır, rəqəm fərqi var, hesabı sizlik olacaq. Sonra ardınca baxaq. Eyni yol, eyni qaydadır uşaqlar, rəqəmi fərqlidir. Keçirik növbəti sualımıza. Hansı dixlor alkanlara sink metalı ilə təsdiqdə alkin alınır? Alkin alınması üçün xlorlar çıxan karbon yan-yana olmalıdır, olacaq. Sonra ardınca bunlar yan-yana deyil. Baxın, bu xəttdən bu xəttə qədər sayında üçbucaq alınır, sikloalkan. Xlorlar yan-yanadır, alkin alınacaq. Xlorlar arasında məsafə vardır. Belə deyək də, Məmməd Qulusu var, Mərdim Azarı var. Bu gedəcək 1, 2, 3 qata. Bu sikloalkan alınacaq. Cavab olacaq 1-dən 3. Ardınca baxırıq. Propen almaq üçün sink tozu ilə hansı birləşməyi təsis etmək lazımdır? Baxın uşaqlar, sink tozu deyirsə, alkin alıramsa, alkinləri biz 2 üsulla almaq olarıq. Bir, hansısa bir maddənin üzərindən sink gəlirsən, alırsan alkin. Bir də hansısa bir maddənin üzərindən natrium H, kalium H-ın spirtdə məhlulu gəlirsən, alınır alkin. Bax, burada X-ın olmalıdır dihalogenli törəmə və rəqəmlər yan-yana rəqəm olmalıdır. Ay müəllim, nə baxımdan? Yəni 1, 2, 2, 3, 3, 4 belə rəqəmlər olmalıdır. Amma qələvinin spirtdə məhlulu deyirsə, burada Y-ın bir dənə xlor çıxan olmalıdır. Aha, vurdum yaddaşa. Deməli, mənə sink metalı ilə təsir edirəmsə, dixlor söz olsun, dixlor söz olsun, onda yeni silirəm. Aha, müəllimə dedi ki, rəqəmlər də yan-yana olsun. Çünki xlorlar yan-yana çıxırsa karbonlardan, istər-istəməz buradakı rəqəmlər nə rəqəmlər olacaq? Yan-yana rəqəm. A ola bilməz, B ola bilməz, D ola bilməz, cavab olacaq C. 1, 2. Gördünüzmü? Yan-yana rəqəmdir. Propen almaq üçün 2 brom propanı, 2 brom 2-dən brom çıxıb, amma bir dənə brom çıxıbdır. Bir halogenlidən alkin almaq üçün qələvini spirtdə məhlul axtarmalısan. Cavabım o cavab variantı. 2 vur 2 yazdıq. Növbətiyə baxaq uşaqlar. Hansı maddənin sinklə qarşılığı təsirindən doymamış karbohidrogen alınır? Xlorlar, bromlar yan-yana çıxsın. Vəssalam. Bunlar yan-yana deyil. Baxın, arada məsafə var. Ola bilməz, sikloalkandır. Burada sikloalkan alınacaq, məsafə var. Özdə 1, 2, 3, 4, 5 bucaqlıya gedəcək. Burada bromlar çıxan 1, 2, 3, 3 bucaqlıya gedəcək. Bu da olmur. Bromlar çıxan karbonlar yan-yana olmalıdır və burada da 4 bucaqlıya gedəcək. Alınmır. Bromlar çıxan karbonlar yan-yanadır. Vəsə, cavab olacaq Y variantı. Bu qədər sadə və bəsit. Hansı birləşmənin sink tozu ilə qarşılıq təsirinə 2 metil propen alınır? Baxın uşaqlar. Birincisi, sink tozu deyirsə, həmən maddədə dixlor sözü olmalıdır. Onda A-da xlor yazıb, B-də xlor yazıbdır. Baxıram, ardını hələlik saxlayıram. Sonra da müəllimə mənə deyib ki, yan-yana rəqəm olmalıdır. Dixlor sözü var, amma yan-yana rəqəm yoxdur. Bax, 1-3 verilibdir. Bunu da sildim, getdi. Bax, dixlor var, yan-yana rəqəm var, yan-yana rəqəm var. Ardınca, bax, heç bir reaksiyanı yazmıram. Baxın uşaqlar, 2 metil propen. Sözün kökündə nə var? Propen, propan. Butan burada nə iş görə bilər? Baba, butan burada nə iş görə bilər? Sildim. 2 metil butanda, burada artıq metildə 1 karbon, butanda 4 karbon, bu elədi 5 karbon. 2 metil propende, metildə 1 karbon, propende 3 karbon elədi 4 karbon. Metil və propanda olacaq 4 karbon. Doğru cavab D variantıdır. Baxın, bir də deyirəm, bax. Taktiki yoluma baxın, heç bir reaksiyanı yazmıram. Baxın, görün bu testi nə günə qoyuram uşaqlar. Baxın.
Deyir, hansı birləşmənin sink tozu ilə qarşılıqlı təsirindən 2 metil propen alınır. Sink tozu deyirsə yan-yana dixlor olmalıdır. Rəqəmlər dixlor yoxdur ada. Dixlor yoxdur. Dixlor sözü yoxdur. Və müəllimə deyib yan-yana olmalıdır. Burada 1,3 dixlordur. Yan-yana rəqəm deyil. 1-lə 3 yan-yana düşmür rəqəm olaraq. Ya dedi ya yedi. 2 metil propendir. Aha. 2 metil propan lazımdır. Cavab olacaq D variantı. Butan 4 karbondur. Axı bu sözün kökündə burada butanla bağlı heç nə yoxdur. Loril desək. Kesin növbətiyə. Baxa görün növbətdə nə deyir. Aha. Növbətdə deyir ki, Növbətdə deyir ki, 2 metil propenə əvvəlcə hidrogen xlorid, sonra isə natrium metalı ilə təsir edəsə hansı maddə alınır? Gəlin uşaqlar baxaq. 2 metil propen arxadan qabağa gəlirik. Propen 1, 2, 3, N rəqəm yoxdur deyə elə birinci atıram. Və 2-dən də metil çıxıb. Aha, hidrogenlərimi düzürəm. H3. Deyir, əvvəlcə deyir hidrogen xloridlə, H xlorla. Hə, burada hansı kişi yadımıza düşür? Markovnikov. Piraptə qırılır. Hidrogen hidrogeni çox oluna, xlorsa hidrogeni az oluna birləşir. Nə alınır? CH3, C xlor, CH3, CH3. Və buna deyir ki, natrium metali ilə təsir edirlər. Uşaqlar, alınan maddə necə olurdu? Bir dənə xloru var, üzərindən natrium gəlsənsə 100 kişinin reaksiyasıdır. Baxın uşaqlar, həmən eyni şeyi köçürürəm. Fikir verin. CH3, C, CH3, CH3. Düzdür, baxın, görürsünüz. Xlorsuz. Baba, burada xlor çıxırdı. Və geri qayıdıram. Qarşıma nə çıxır? C. Bu tərəfdən nə çıxıb? CH3. Bəs bu tərəfdən nə çıxıb? CH3. Bura nə çıxıbdı? CH3 və s. Deyir, indi alınan birləşməni hansı maddə alınır? Beynəlxalq üsulunu adlandıracaq. Buyurun, ən uzun karbon zənciri seçildi. Hər iki tərəfdən 2 dənə metil çıxıbdı deyə və eyni hansı sürə istəsən elə 2, 2, 3, 3 tetrametil butan. Baxın bir daha deyirəm. 2, 2, bax görürsüz bu karbondan çıxıbdı. Bax bu karbondan. 2, 2, 3, 3 tetrametil. Çünki 4 dənə metildir. 4 karbonun adı butandır. 2, 2, 3, 3 tetrametil butan. 2, 2, 3, 3 tetrametil butan. Y variantı olacaq. Keçək növbətiyə. Görün növbətdə nə deyir. Növbətdə deyir ki, propilenin hidrogen bromidlə reaksiya məhsulundan natrium metalı eyni qayda, eyni yoldur. Propilen CH2, CH, CH3. Deyir, əvvəlcə hidrogen bromidlə təsir edirəm. H brom gələndə görürəm ki, hidrogenlər müxtəlifdir. 2 qat rabitəyə birləşmiş olan karbonlardır. Deməli, Markovnikov kişinin qaydası olacaq. Hidrogen hidrogeni çox oluna, bromsa hidrogeni az oluna. Deməli, alınacaq CH3, CH, brom, CH3. Bunun üzərindən natrium metal gəlsək hansı kişinin qaydasıdır? Vürs kişinin qaydasıdır. Broma qədər nəyi görürsən yaz. CH3, CH, trey, bromsuz yazıram. CH3. Yenə eyni şeyi köçür. CH, CH3, CH3. Və bunu uzun zənciri nömrələyəndə və biz indi baxırıq, ən uzun karbon zənciri seçilir. Şaxələri dairəyə alıram. 1, 2, 3, 4. Çünki bu tərəfdən də indi 2-dən metil çıxıbdır, 3-dən də metil çıxıb. 2, 3 dimetil, 4 karbonun adı nədir? Butan. 2, 3 dimetil, butan. Görək belə bir şey varmı? Baxın, C variantında var. 2, 3. 2, 3 dimetil, butan. Cavab olacaq C variantı. Keçdik növbətiyə. 2 metil buten 1-ə. Ardınca baxaq. Aha. Deyir, 2 metil buten 1-ə əvvəlcə hidrogen xloridlə. Gəlin baxaq. Deməli, neyəcək? Arxadan qabağa. Buten 1.
4 karbon çəkirəm. Bu N1, yəni birinci iki qat var və ikincidən də metil çıxıb. Buyurun. Aha. H2 4 xəttir. H2, H3. Əvvəlcə deyir hidrogen xloridlə. H xlor. Nə olacaq? Mən görürəm ki, burada iki qata birləşən karbonlarda olan hidrogendən sayı müxtəlifdir. Tez yadıma nə düşür? Markovnikov qaydası. Pi rabitə qırılır. Hidrogenin çox olana, xlorsa hidrogenin az olana birləşir. Nə olacaq? Alınacaq CH3, C xlor, CH3. Baxın, CH2, CH3. Yəqin ki, sonra da natrium metalı təsirlə. Bəli, bunun da üzərindən natrium gələndə görürəm bir xloru çıxıb natrium gəlbiləsə hansı kişinin qaydasıdır? 100 kişinin reaksiyası olacaq. Və bu zaman nə edirik? Xlorsuz birləşməni olduğu kimi yaz. Baba, şola, buranı silirəm. Vaxt aparmıram. Baxın. Xlorsuz bu hissəni sildim. Bax, bu qədər belə var idi, bir də xlor birləşirdi, düzdürmü? Eynən bunu yenə artırıram. Qoyun yuxarı hissəni də silin, bizə mane olmasın. Eynən bunu artırıram. CH3, bu tərəfə CH2, bax, eyni şeyi köçürürəm. CH3, CH3. Mənə nə deyir? Deyir, bu birləşməni adlandır. Ən uzun karbon zənciri seçilir. Buyurun, ən uzunu seçdim. Buradan geçsəm 1, 2, 3-dən çıxıb, buradan da 1, 2, 3-dən çıxıb. Ona görə fərq eləmir. Hardan sən get. Aha. 3, 3, 4, 4. Tetrametil 6 qutardı. Nə? Heksan. 3, 3, 4, 4 tetrametil heksan. Cavab olacaq A variantı. Bu qədər sadə və bəsit. Sonra baxaq növbətiyə. Baxaq. Bir dəqiqə. Uşaqlar. Ümidvaram ki, sizin işinizə yaramış olacaq. İnşallah ki, rahat bir formada izləyəcəksiniz bunları. Aha. 2 metil propen üçün hansı ifadə doğrudur? 2 metil propen, bax propenin ise 2 qatı var və 2-dən də metil çıxıb. Buyurun. H2, H3. Aha. Deyir, cis transistomerləri var. Uşaqlar, cis transistomeri nədir? Baxın, qırmızı ilə şey edirəm. 2 qata birləşən karbonun birincisinə baxıram, bax bura. Və bu karbondan 2 dənə eyni şey çıxmasın. Görürəm H2, 2 dənə H-la H deməkdir, cis transistomeri ola bilməz. Cis trans odur ki, 2 qata birləşən karbonda, məsələn, baxın, 2 qata birləşən karbondur. Birində hidrogen var, bir tərəfində xlor var. Birində hidrogen var, bir tərəfində CH3 var. Məsələn, mən deməliyəm ki, orada, baxın, deməli, cis transistomer nədir? 2 qata birləşən karbona baxıram. Bunun nəyi var? Xloru var, hidrogeni var. Müxtəliflikdir. Fikir verin. Bu da müxtəlifdir, bu da. 2 qata birləşən karbona baxıram. Hidrogeni var, CH3 var. Bu da müxtəlif bir şeylərdir. Yəni, eyni bir şey birləşməsin. Bəli, bunun cis transistomeri olacaq. Bildiniz, niyə görə onun olmadı? Çünki niyə olmadı? Qayıdırıq yuxarıya. 2 qata birləşən karbonda 2 dənə bax, eyni şey var. 2 dənə H var, eyni olmaz. Və yaxud da laf burada olsun, 2 qata birləşənə 2 dənə eyni CH3 birləşib. Bu da ola bilməz. Biri CH5 olsun, biri tutaq ki CH3 olsun. O ola bilər. Aha. İndi baxaq görək nə deyir. Sonra ardınca deyir, molekulunda 11 sigma 1 pi rabitəsi var. 1 pi bu doğrudur, bu 1 pidir. Sigma rabitə isə karbonun sayında say 1, 2, 3, 4, çıxdım biri 3, üstə gələk. 3, 3, 2, neçə elədi? 8, topladım 11 sigma, bir dənə də pi rabitə, bu doğrudur. Keçirik, polimerləşmir, səhv deyir. 2 qat rabitəsi varsa polimerləşir, bu səhvdir. Bromla reaksiyasından bunun üzərinə gəlin brom alaq. Görək, hələ nə alınır ki, sonra o alınanı düzləyir ya yox. Brom gələndə uşaqlar, baxın nə baş verir. Bu zaman pi rabitə qırılır. Bromun biri bura birləşir, biri də ki, bura birləşir. Olur nə? CH2 brom, C brom, CH3, CH3. Alınan birləşməni adlandıraq. 1, 2, 3. 1, 2 dibrom, 2 metil propan. 1, 2 dibrom, 2 metil propan düppədüzdür. Aha, doğru cavabları seçirik. Görək növbəti sualımızda nə deyəcək? Deyir, hansı sinif birləşmələrin ümumi formulu CnH2-dir? Sikloalkan və alkin. Cavab olacaq D variantı. C3H8 və C4H8 hansı həzmləsə bunun aha. C3H8 və deyir C4H8
hansı həcm nisbətində olanda, yəni bax buradakı həcm nisbəti budur, əmsalları nisbəti. Olduqda hidrogen atomlarının sayı bərabərdir. Burada nə qədər hidrogen var? 8 dənə. Bəs burada nə qədər hidrogen var? Yenə 8 dənə. Onda buranın nəyin nəyə götürərəm? 1-in 1-ə. Vəssalam, cavab olacaq Bakı variantı. Bu qədər sadə və asan. Yəni çətin bir şey yoxdur. Keçdik növbətiyə. 21. Hansı terminlər parçalama reaksiyasına aiddir? Uşaqlar, biz alkanlarda artıq Kreking haqqında öyrənmişik. Kreking parçalama reaksiyası daha böyük molekulu alkanlardan kiçik molekulların alınması. Hidrogenləşmə hidrogeni birləşdirməkdir. İzomerləşmə quruluşun dəyişməsidir. Piroliz bu da parçalama reaksiyasına aiddir. Cavab olacaq 1-dən 4. Yəni A variantı. 1-4 A variantı. Keçdik növbətiyə. Görün növbətdə nə deyir? Hansı terminlər birləşmə reaksiyasına aiddir? Hidrogenləşmə birləşmədir, hidrogeni özünə birləşdirir. İzomerləşmə quruluş dəyişir. Hidratlaşma suyu özünə birləşdirir. Krekkingdə parçalanmadır. Cavab olsa 1-3 A variantı yenə 22-də. Keçdik növbəti sualımıza. Görün növbəti sualda nə deyir? Deyir, C3H6 hansı karbohidrogenlərə aiddir? C3H6 aromatikə aiddir. Alken varmı? Alken olmasa götürəcəksən sikloalkan. Alken. Götürük, bu qədər sadə və bəsit. Deyir ki, alken karbohidrogen verib alken, molekulunda karbon atomunun sayı N+1'dir. Biz bilirik ki, alken CNH2N deyil. Mənə deyir, indi zakaz yerdə N olan yerə N+1 yaz. C N+1, hidrogen 2 vurulsun N+1 mürtəzdə. Vurdum, açdım, hidrogen 2N+2 elədim. Hidrogen atomlarının sayını istədi. 2N+2 C variantı. Keçdik növbətiyə baxaq. Yəni buna deməli ki, riyaziyyat tiplidir. Növbətdə deyir alken, deyir karbon atomunun sayı CNH2N-1 olsun. Mən bilirəm ki, alken CNH2N deyil. N-in yerinə N-1'lər qoyuram. N-1, hidrogen 2 vurulsun N-1, hidrogenin sayını istəyir. 2N- nə olacaq? 2. Cavab olacaq D variantı. Bu qədər sadə və bəsit. Ardınca növbətiyə baxırıq. Hansı maddə CNH2-nin ümumi formuna yoxdur? 3 bucaq, 4 bucaq, 5 bucaq, 6 bucaq axtara bilərsən. Əgər o yoxsa 1-2 qat rabitəsi olan alkenlər aiddir. Məsələn, bu alkan da ola bilməz, bu alkindir, bu alkadiyendir, keçəcək, bu aromatikdir. 5 mol alkena maksimum 5 mol alkenin maksimum neçə mol hidrogen birləşir? Mənim yadımda qaldı ki, 1 mol alkenə 1 mol brom birləşir, 1 mol hidrogen birləşir, 1 mol H-xlor birləşir, 1 mol H-brom birləşir. İndi mənə deyir ki, 5 molla nə qədər olacaq? Elə 5 mol hidrogen. Vəssalam. Propenin polimerləşmə reaksiyası. Baxın uşaqlar ən çox səhv elədiyi testlərdən biri də budur. Vaxt içində qəbula düşüb. Uşaq harda səhvə yol verir deyəcəyəm indi. Uşağa deyəndə propenin polimerləşmə reaksiyası nədənsə A variantını götürür. Amma bu yanlış. Uşaq deyir, ay məmmə, niyə bunu bir yerə yığanda C3H6 eləyir də, propen də C3H6-dır. Xeyr. Propen budur. CH2, 2 qat CH, CH3. Bunun polimerləşməsi zamanı nə baş verir? Bu 2 qat qırılır. Onda bu CH3-ü gətirib bu aşağıdan çıxaracaq. CH2, CH, çünki bu bir tərəfə bu qırılan pi rabitədir. Bu rabitədir. Bu tərəfə açılır. Bu da yarısı da bu tərəfə açılır. CH3. İndi ən yaxşısı bilsən necə yadında saxla. Bax, propen budur. Burada nə vardı? CH2 bax, yerindədir. CH yerindədir. CH3 yerindədir. Ardıcılığa. Amma A variantı yazanda burada bir dənə CH2 olmalıydı. Bir dənə CH olmalıydı. Bir dənə də CH3 olmalıdır. Çünki alken belə yazılır. Yəni propen belə yazılır. CH2, CH, CH3. O ardıcıllıq yoxdur burada. Ona görə o ola bilməz. Cavab olacaq B variantı. Kitabda da yazmışam. Diqqət eləsəz yadınızda qalacaq rahat şəkildə. Ən yaxşısı hansı formada ardıcıllıq var onları axtarın. 29-cu suala baxaq. Deyir alken verilib, molekulunda karbon atomu N-1. CNH2 deyil alken. N-i harda görsən N-1 yaz. C-N-1, hidrogen 2 vurulsun N-1. Vurdum, açdım C-N-1, hidrogen 2N-2. Vəssalam, doğru cavabı müəyyən edin. Sonra ardınca baxaq. 29-ca C variantı.
Deyir C4H8 və C5H10-un daxil olduğu homolojiyalar riyaziyyatdır. 4, 8 olub 2 dəfə artıblar. 5, 10 olub 2 dəfə artıblar CnH2. Etilenin hansı maddənin üstü məhlulu təyin etmək olar? Etilen ümumiyyətlə doymamış karbogenlərin təyini üçün iki şey axtarsın gözün. Biri bromlu sudur, biri isə kalium permanganat məhlulu. Vəssalam, hansı varsa onu götürsünlər. Yadınızda qalsın. Baxaq növbətiyə. Sonra 32-ci sualda görə nə deyir uşaqlar? Etilenin hansı maddənin üstü məhlulunu təyin etmək olar? Dedim ki, yalnız bromlu su, bir də kalium permanganat məhlulu axtaracağız. Kalium mangan odur. Deyir, etilenin hidratlaşmasından hansı maddə alınır? Baxın, yadınızda qalsın. Axırı N-lə olanın hidratlaşması alınır ol. Yəni spirt. Və yaxud da spirti söz axtaracaqsınız. Etilen budur. CH2 2 qat rabitə CH2. Hidratlaşma suyun gəlməsidir. Üzərinə üzvidə ən gözəl olar ki, reaksiyada suyu HOH yazın. Bunu unutmayın heç vaxt. Burada Markovnikov kişinin qaydası uyğun gəlməyəcək. Hidrojeni harasından birləşdir? OH-da arasından birləşir. Birinə OH, birinə hidrojen birləşir. Alınır CH3, CH2, OH. Bunu bir yerə yıxsam, C2H5OH etil spirtidir, etanol sayılır. Zamanla tanıyacaqsınız. Sonra ardınca baxırıq. Propilenin hidratlaşmasından nə alınır? Baxın, propilenin. Propilen budur. CH2, 2 qat rabitə CH, CH3. Hidratlaşma üzərinə HOH su gəlirsə, baxın, Markovnikov kişinin qaydası tətbiq olunacaq. Hidrojenin çoxunluğu burada 2 dənədir, burada bir dənədir. OH isə hidrojeni az olunur. Alınır CH3, CH, OH, CH3. Buna deyirlər propanol 2. Odur ki, OH-dır və ikincidən çıxıbdır. Spirtlərdə bunu daha yaxşı biləcəksiniz. İndən deyə bilərəm. Hələlik cavab olaraq müəyyən bir şeylər bilmiş olursunuz. Hansı maddə hidrojen birləşdirir? Axırı an olanlar, ol olanlar birləşdirmir. Aha, getdi nəyə? Bu da birləşdirmir. Bir dəqiqə, harada mən səhv oxudum hərfi? Hə, üzr istəyirəm. Hərf səhv elədim. Propan bu da olmaz. Propendir. Elə bildim etan yazılıbdı ona görə. Bunlar da andı sildik. Hansı maddə hidrojen birləşdirir? An olanlar birləşdirmir. Ol da birləşdirmir. Aha, onda olacaq D variantı. Bu qədər sadə və bəsit. Keçən növbətiyə baxaq. Deyir, propan və etilendən ibarət, baxaq. Propan və etilendən ibarət, propan C3H8-dir. Etilen budur, CH2 2 qat, CH2 açıq şəkildə yazıram. Bu 6,72 litr qaz qarışığı verilibdir. Qarışığının brom ilə birləşmə reaksiyası. Sən bilirsən ki, alkanlar birləşmə reaksiyasına girmir. Bu bromla reaksiyaya girəcək, pirabitə qırılacaq. Birinə brom, digərinə də bir brom birləşəcək. Alınacaq CH2 brom, CH2 brom. Deyir, 16 qram brom sərf olunur. Heç belə də ki, bu reaksiyada alnını yazmaya bilərsən. Sən bilməlisən ki, bu alkenisə 1 mol brom girəcək reaksiyaya. Vəssalam, bromun qabağına bir dənə 1 yaza bilərsən. Qoyun bunu yeniləyim. CH2, 2 qat CH2. Bilməlisən ki, 1 mol brom 2 ilə birləşəcək. Hələ nə alınır, heç lap onu da bilməsən var. Deyir, 16 qram brom sərf olunub. Aşağıda 80 vurulsun ki, 160-dır. Deyir, neçə litr propan olduğunu hesablayın. Bunun litrini istəyir. Onda mən bunun litrini taparam. 16-ya x litrsə 160-a 22,4-dür. Bu tapdığım 672 litrdən isə 672 litrdən isə çıxaram bu tapdığımı, həmən burada bunun qiyməti olacaq. Vəssalam, yadınızda qalsın. Əslində onun ikisini də x verə bilmərəm. Bizə indi cavab lazımdır deyə oraya x verirəm, heç olmaz. Y yaza bilərdi oranı. Sonra baxaq növbətiyə görə. Nə deyir 38-də? Deyir, hansı maddələr müəyyən şərtdə su ilə birləşmə reaksiyasına girir? Alkanları çıx, C2H6-ını çıxdım. Tez CH4 alkanı çıxıram, C3H8-i çıxıram. Burada da müəyyən su ilə birləşmə reaksiyasına girir. Biz bunu da çıxacağıq. Belə bir şey görməmişik, hələlik deyə bilərik. Cavab olacaq D variantı. Biri alkendir, biri alkindir. Hər ikisi hidrogenlə su ilə birləşmə reaksiyasına girir. Keçdik, hansı maddə müəyyən şərtdə su ilə birləşmə reaksiyasına girir? Alkanları çıx, A-nı sildim. Sonra B, C-ni sildim. C6H12, O6-nı sildim.
CH4 var, sildim. Doğru cavab oldu B variantı. Vəssalam. Çünki alkendir. Alkenlər 1 mol su ilə də reaksiya girir. Hidrogenlə də, bromla da, H bromla da və s. 84 qram etilenin tam yanmasına neçə mol oksigen sərf olunur? Etilen CH4-dür. Bunu oksigende yandırırıq. Alınır karbon qazı və su. Əmsallaşdıraq. 2 karbon var, bura bir dənə 2. 4 hidrogen var, bura bir dənə 2. 4 oksigen burada, ikisi də burada 6, bura getdi 3. 84 qram etilenin yanmasına neçə mol oksigen sərf olunur? X mol. Gözüm görür ki 28'ə neçə mol sərf olunur? Əmsalı qədər 3 mol. Vəssalam. Bu da sənin cavabındır. Bu da belə. Deməli, uşaqlar, 41-ci sualda görək nə deyir? Deyir, 2 metil penten 1-ə hidrogen bromidlə təsir etdikdə hansı maddə alınır? Deməli, biz maddənin formulunu yazmaq üçün nə edirik? Arxadan qabağa. Penten 1. 5 karbon çəkirəm. 1, 2, 3, 4, 5. N1 odur ki, 2 qat birincidədir və 2-dən də metil çıxıbdır. Aha. Buyurun, hidrogenlərini yazaq. H2, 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 H3. Bunun üzərinə hidrogen bromid gələndə nə yadımıza düşür? Görürük ki, 2 qat rabitəyə birləşmiş olan karbonlarda müxtəlif sayda hidrogen atomu var. Fikir verirsiniz. Deməli, bu zaman hansı qayda işlənəcək? Markovnikov qaydası. Pi rabitə qırılır. Hidrogen hidrogeni çox oluna, brom isə hidrogeni az oluna birləşir. Və alınan birləşməmiz belə olacaq. CH3, C, brom, aşağıya CH3, CH2, CH2, CH3. Vəssalam. İndi biz bunu silirik, qabaq reaksiyanı. Həmən bu maddəni variantda axtaracağıq. Görək hansı cavab doğrudur. Bircə dəqiqə. Deməli, buranı da silək. Doğru cavab olacaq D variantı. Baxın, həmən ki, baxın, burada yazılıbdır artıq. Gördünüzmü? Bu qədər sadə və rahat. Keçsin növbəti sualımıza. Görək növbəti sualda nə deyir? Deyir ki, hansı karbohidrogen H-xlorla reaksiyasından 2 xlor, 2 metil pentan əmələ gəlir. Gəlin bunun formulunu yazaq, düzək qoşaq görək. Bu necə olacaq formulu? Arxadan qabağa. Pentan deyirsə 5 karbon çəkirəm. 2, 3, 4, 5. 2-dən metil çıxıbdır və 2-dən də xlor çıxıbdır. Aha. Burada H3, bura H2, H2, H3. Deyir, hansı maddənin H-xlorla reaksiyasına 2 xlor, 2 metil pentan alınır. Deməli, burada nə olubdur? Məsələn, birincidə 2 qat olsa, baxın, uşaqlar, bu 3'ü silirəm, H2 yazıram və bura 2 qat yazıram, burada da xloru silirəm. Məsələn, həmən bu birləşməni mən götürsəm, üzərinə H-xlor gəlsəm, fikir verin, Markovnikov qaydası, hidrogenlər müxtəlifdir. Hidrogen hidrogeni çox oluna, xlor isə hidrogeni az oluna birləşəcək. Deməli, həmin bu birləşməni axtaracaqsınız. Bayaqçı testin tərsinəsidir. Burada H-brom deyirdi, burada H-xlor. Keçin növbəti sualımıza, görün növbəti sualda nə deyir? Deyir, propilenin kalium permanganatın suda məhlulda oksijenləsinə hansı maddə əmələ gəlir? Propilenin, mən bilirəm ki, etilenin, yəni CH2, 2 qat rabitə CH2, bunun kalium permanganatla reaksiyasına alınır. CH2OH, CH2OH. Nə görürəm mən? Deməli, 2 qata birləşən karbon atomlarına OH qrupu birləşir. Onda propilen məntiqlə yazsam, propilen budur. CH3. Bunun kalium permanganatla reaksiyasından nə alınacaq? Alınacaq, deməli, 2 qata birləşən karbon atomlarına OH birləşir. Aha, onda formul nə çıxacaq? Gördüyümüz bu formul. Doğru cavab C variantı olacaq. Görürsünüzmü, müəyyən bir yol qayda ilə liboy bir testi həll eləmək olur. Keçsin növbəti. Bu artıq dedik, etilen kalium permanganatla reaksiyasından D variantı alınacaq. Trimetil etileni beynəlxalq nomenklaturaya görə adlandırın. Gəlin baxaq. Trimetil etilen. Etilen nə idi? Bu adlandırılma, görürsünüz, səmərəli adlandırılmadır. Nömrə yoxdur. Və etilen deyirsə, biz bilirdik ki, 2 qata birləşən karbon atomlarına etilenin törəməsi kimi baxılır. Düzdürmü? Biz bunu dairəyə alırdıq. İndi bundan 3 dənə metil çıxaracaq. Yəni 3 dənə metil. Biri bu olsun. Biri bu olsun. Tutaq ki,
Biri də lap bu olsun. Aha. 1, 2, 3, 4, bura bir dənə H yazacağıq. Vəssalam. Məsələn, buna etilenin törəməsi kimi baxırdıq. Ondan çıxan radikalların adı deyilərək sonuna etilen sözü əlavə edirdik. Deyirdik trimetil, etilen. İndi bunu beynəlxalq nomenklaturaya görə adlandırırıq. Bu tərəfdən gəlsəm, deməli 1, 2-ci karbondan çıxıbdı 2 qat. Və bu biri tərəfdən də gəlsəm, yenə burada da aha. Yenə burada da 1, 2-ci karbondan çıx. Amma 2-ci karbonda burada şaxa düşür, o biri tərəfdən düşmür. Deməli, buradan nömrələyəcəm. Aha, olacaq nə? 2 metil buten necə? 2. 2 metil buten 2. C variantı olacaq. Gördünüzmü? 2 metil buten 2. Axırdakı o rəqəm 2 qat rabitənin yerini göstərir. Onu da demişim, aranı sayın. Baxın, birinci ara yox, ikinci aradadır. Deməli, ikinci karbonda olmuş olacaq. 46-cı sualda nə deyir? 46-cı sualda deyir, izopropil etileni beynəlxalq nomenklaturaya görə adlandırır. İzopropil etilen, etilen deyirsə 2 qat rabitəli olan karbon yazıram və bundan izopropil çıxarıram. Baxın uşaqlar, bu izopropil radikalıdır. Görürsünüz? Baxın, əgər mən bunu silsəm bu tərəfə, görürsünüz, bu oldu izopropil. Həmin bu izopropilə nə? Propilə etilen birləşdirirəm. H2. Vəssalam. Bunu beynəlxalq nomenklaturaya adlandırılır. 2 qat rabitənin daxil olduğu ən uzun zəncir seçilir. 2 qat rabitə yaxın olan yerdən nömrələnir. Olacaq 3 metil buten necə? 1. 3 metil buten 1. Doğru cavab olacaq Bakı variantı. Keçin növbəti sualımıza görə növbəti sualda nə deyir? Deyir, hansı maddələr kalium permanganat məhlulundan keçirdikdə karbon atomu hibrid vəziyyəti dəyişir. Ümumiyyətlə, CH4 kalium permanganatdan reaksiyaya girmir, CH6 da girmir. Deməli, burada cavab olacaq CH4. Niyə? Reaksiya girməsi nə önəm daşıyır ki, hibrid vəziyyətinə? Təbii ki, burada reaksiya getmir deyə bunların axadı istəyirəm, yalnız 3 olacaq cavab. Amma burada diqqət eləsək, CH2 2 qat rabitə CH2 kalium permanganat məhlulundan keçiriləndə CH2OH CH2OH-a gedir, etilen glikola. Burada nə baş verir? Burada sp2 idi karbonun, bu da sp2 idi, 2 qatı var. Artıq burada tək qatları var deyə sp3, bu da tək qatı var deyə sp3. Hibrid vəziyyəti nədir? sp2-dən sp3-ə doğru dəyişdi. Vəssalam, bu qədər bəsit, rahat şəkildə cavablandırmaq olar. Sonra ardınca növbətiyə baxırıq. 48-də nə deyir? Hansı maddələr bromlu sudan keçiddə karbon atomu hibrid vəziyyəti dəyişir? Yenə artıq mən baxıram, C3H8 girməyəcək və C2H4-lə C3H4 neynəyəcək? Bromlu sudan keçəndə hibrid vəziyyəti dəyişəcək. Nə üçün? Gəlin açıqlamasını da verim. CH2 2 qat rabitə CH2 üzərinə bromlu su gəldikdə nə baş verir? Pi rabitə qırılır. Bromun biri bura, biri də bura. Bunlar əvvəl sp2 idi, 2 qatları var idi. Baxın. İndi isə getdi CH2 brom, CH2 broma. Nə baş verdi? Tək qatı var sp3, tək qatı var sp3. Gördünüzmü? Və yaxud da C3H4-də baxsaq, C3H4-ü keçəcəyik. Alkindir. CH 3 qat rabitə C, CH3. Bunun üzərinə brom gələndə bromlu su. Baxın, burada sp-dir hibridləşmə. Bu da sp-dir. 3 qatı var axı. Bu tək qatı var deyə sp3. Burada bromun biri bura birləşəcək. Pi rabitə qırılanda. Biri də bura birləşəcək. Gedəcək 2 qata. CH brom 2 qat. C brom CH3. Nə oldu? sp2-yə getdi. Buradan da sp2-yə getdi. Yəni bu formada yanaşırıq. Cavab 2-dən 3 olacaq və vaxtı ikən qəbula düşmüş sual tipidir. Sırf nəzəriyyə ilə bağlıdır. Keçsin növbətiyə. Hansı reaksiya katalizatorun iştirakı ilə gedir? Mən bu haqda kitabda yazmışam. Uşaqlar, etilenin hidrogenləşmə reaksiyası katalizatorun iştirakı ilə gedir. Cavab olacaq Bakı variantı. Bəs hansı reaksiya katalizatorun iştirakı olmadan gedir? Bromla olan reaksiyası katalizatorun iştirakı ilə baş verir. Katalizatorun iştirakı olmadan gedir. Bromla hidrogenlə isə reaksiyası katalizatorun iştirakı ilə baş verir. Diqqətli olaq. Görək uşaqlar, 51-ci sualda nə deyir? Deyir, alkenlərdə hidrogenin kütlə payı alkenin molyar kütləsinin asılı qrafikini göstərin. Alken bilirik ki, ümumi formulu. Bir dəqiqə. Alkenlərin ümumi formulu CnH2-dir. Hər hansı bir alkeni biz yazsaq,
Gəlin fikir verək. S2H4, S3H6, S4H8 və biz burada nəyi görürük uşaqlar? Deyir, alkenində hidrogen kütləpayının alkenin molyar kütləsindən asıllıq qrafikini göstərin. Gəlin burada ixtisar aparaq hər tərəfi. Nə alınır? CH2 sadə formul. İxtisar aparam, nə alınır? CH2 sadə formul. İxtisar aparam, nə alınır? CH2 sadə formul. Deməli, bunlarda fikir versək, get-gedə emir neynədir belə artdı. Amma sadə formul olduğu kimi qaldı. Deməli, nə olacaq? Asılı deyil. Eləcə də karbonun kütlə payı. Emir artdıqca karbon kütləsi payı neynədir? Dəyişmədi. Deyir, alkenlərdə izomerlərin sayı onların molyar kütləsinin asıllıq qrafikini göstərin. İş nümunələri nəzərə almayın. Ümumiyyətlə, yadınızda qalsın, istənilən sinif üzrə izomerlərin sayı molyar kütlə ilə düz asılıdır. Yəni, molyar kütlələri artdıqca izomerlərin sayı artacaq. Keçirik növbəti sualımıza. Görək növbəti sualda nə deyir? Deyir, birləşmədə cis trans izomerləri olması üçün X və Y hansı radikallar ola bilər? Fikir verin, iki qata birləşən karbona diqqət edirik. Artıq burada xlor var. Bu X-in bir dənə xlordan başqa nə olsa ola bilər, mümkündür. Onda X üçün bu da uyğundur, bu da uyğundur, bir də uyğundur. Məsələn, X-in altında xlor yazısı olmazdı. Çünki niyə? İki qata birləşən bu karbona iki dənə eyni şey birləşməsin. Məsələn, bu xlordursa, bu da xlor olmasın. Eləcə də digər karbona baxırıq. Cis trans izomerin olması üçün bura xlordursa, Y-in bir dənə xlordan başqa nə olursa ola bilər. Onda baxıram ki, xlordan başqa nə olsa ola bilər. Doğru cavab olacaq 1, 2, 3. Keçin növbətiyə. Burada da eynən bromdur. X-in brom olmasın, nə olursa olsun. Deməli, uyğun gəlir. Üçü də bura bromdursa, Y-in brom olmasın, nə olursa olsun. Deməli, hər üçü də aid olmuş olacaq. Deməli, ardınca gəlir. Bizə dəqiqə uşaqlar, mən səhv tapmışam səhifəni, 56-nı tapım. Aha, 56-cı sualda deyir. Deyir, X maddəsini adlandırın. Və mən görürəm, alken verilib, 2 qat var, ona görə görürəm. Buradakı 2 qata görə müəyyən edə bilirəm ki, bu alkendir. Və üzərinə H xlor gəliblər və tez 2 qatda birləşən karbonlara diqqət edirəm. Görürəm, 2 qata birləşmiş olan karbon atomlarında eyni sayda hidrogen var. Onda Markovnikov qaydası tətbiq edilmir, fərq eləmir. Piraptanı qırırıq, birinə hidrogen, birinə də xlor birləşdirir. Məsələn, nə alınır? CH2 xlor, tutaq ki, bura hidrogen birləşdirdim. CH xlor, CH2 xlor. Və mən görürəm ki, baxın uşaqlar, diqqət edək, buradan bir dənə xlor çıxıb, bu tərəfdən 2 dənə yan-yana xlor çıxıb. Onca xlorlar çox olan tərəfdən nömrələyirəm. 1, 2, 4, trixlor, butan, çünki cəmi 4 karbon var, tək qat var. 1, 2, 4 trixlor, 1, 2, 4 trixlor, butan, cavab olacaq C variantı. Keçin növbəti sualımıza. Görün növbəti sualda nə deyir uşaqlar? Deyir, X maddəsi müəyyəndir. Mənim tez gözüm nəyə baxacaq? 2 qatlara birləşən karbonda olan hidrogenlərə. Aha, görürəm, burada hidrogen yoxdur. Burada isə bir dənə hidrogen var. Onda pirabda qırılanda hidrogen yerli pərəst özünçülər harda çox doğru birləşir. Xlor isə az olana birləşəcək. Alınacaq bu. CH3, CH2, CH3, xlor, CH3. Və maddə adlandıran zaman bu tərəfdən nömrələyirik. Çünki bu tərəfdən yaxındır. Olacaq 2 xlor, 2 metil, 4 karbonlu təşkilatı olan nədir? Butan. 2 xlor, 2 metil, butan. Doğru cavab olacaq A variantı. Keçin növbəti sualımıza. Görək növbəti sualda nə deyir? Deyir, nisbi molekul kütləsi A-2, A+2 və A-dır. Hansı birləşmələrə aiddir? Əgər biz diqqət eləsək, burada alkin var, alkan var. Hələlik alkini tanımırsınız, amma alkanı bilirik ki, CNH2+2-dir. Alken bilirik ki, CNH2-dir. Alkin isə CNH2-2-dir. Bax, +2, 2N-2, nə görürük? Onda mən CNH2-ni A qəbul eləsəm, fikir verin. A. Bura nə olacaq? A+2. Deməli, bu alkandır, Y-im alkandır. Aha. Deməli, sonra Y-im alkandır, A+2. Bəs buranı nə qəbul elədik? A qəbul elədik. A-nın altında, deməli, Z-in altında alkin olmalıdır. Əsəb, əla. A-2, burada nə olacaq? A-2, deməli, bu alkindir. Bu da X aid olacaq. Deməli, elə doğru cavab təsadüfən də elə A-nın üzərində dayandıq.
Buna da eyni qayda ilə baxırsınız. Alkadenlərin də formulu, mən bir dənə deyim, tapaq sizdə olsun. Alkan CNH2 plus 2-dir. Alken CNH2-dir. Alkaden CNH2 minus 2-dir. Все. Yine A plus 2, A minus 2. Ona uyğun burada 59'u cavablandırırsınız. Baxaq 60-cı sualı görə 60 dənə deyir. Deyir 2 mol alken və 1 mol alkandan ibarət 2 mol alken verilib CNH2 və 1 mol da alkan verilib CNH2 plus 2. Aha. İbarət qaz qarışığı artı miqdarda götürülmüş kalium permanqanat məhlulundan buraxılarsa, qabdakı maddələrin ümumi hissəsi neçə qram artar? Baxın uşaqlar. Fərz edin ki, qabda kalium permanqanat məhlulu var. Kalium manqan odur. Bu iki maddəni bunun üzərindən buraxıldı və görürlər ki, məhlulun kütləsi bu qədər oldu. Səbəb nə oldu? Deməli, bu qıraqdan kimsə gəlib, nəsə gəlib girib reaksiyada kalium permanqanatla. Mən bilirəm ki, alkan kalium permanqanatla reaksiyaya girməz. Deməli, 2 mol alken girib ki, bu qədər, məsələn, artım o. Bax, bu artım 2 mol alkeni görədir. 2 mol alkenin kütləsi nə qədərdir? 2-ni vururam, CNH2-nin emirdə nə qədərdir? 12-nin üstəgələ 2-nin 14 dənə. Deməli, kütlə 28-in artacaq C variantı. Çoxdancı illərini qəbuluna düşən sualdır, 4-cü qrup. Sonra ardınca baxırıq 61-ə. Bu da eyni qaydadır. 2 mol alken, 2 mol alken CNH2 və 2 mol alkan CNH2 plus 2. Aha, qaz qarşı artı miqdarda bromlu sudan buraxılıb. Bax, fərz edin ki, burada bromlu su var. Bromlu su var, məhlulu var. Və bunlar buradan keçirilir. Qabdakı məhlulun miqdarı artdı. Bu artım nəyə görə oldu? Qıraqdan gəlib girənə görə. Bromlu su ilə nə reaksiya girir? Alkan girməz, 2 mol alken girəcək. Kütləsi nə qədər olacaq? 28-in, 14-in özünün emiridir, əmsalda 2-dir deyə. 28-in eləcə moluna görə. Kesin növbəti uşaqlar. Deyir, etilen hidratlaşanda nəyə çevrilir? Etilenin hidratlaşma məhsulu, baxın, hidratlaşma C2H4, hidratlaşma HOH gəlməkdir üzərinə, su gəlməkdir. Bax, bu H-ın bir də bura birləşir, olur C2H5OH. Nə əmələ gəlir? Etanol, etil spirti keçəcəyi zamanla. Etilen oksidaşəndə isə etanala keçir. Kitabın dərsinin ən son səhifəsində qeyd eləmişəm. Etanol, etanal, getdi işinə. Etilen oksidaşır, nəyə çevriləcək? Etanala. Etanol ola bilməz, etanal, bunlar uyğun gələ bilər. Etan, etan ola bilməz. Aha, hidrogenləşəndə nə edəcək? Etilenə baxın, CH2, 2 qatı CH2. Hidrogenləşmə üzərinə hidrogen gəlirsən. Baxın, pir abdə qırılır, hidrogen biri bura, biri də bura birləşir. Alınır CH3, təşkilat CH3. Və sam, getdi nəyə? Etana. Baxa görə etan hansı variantda var? C variantı var, demək asetlen ola bilməz. Dehidrogenləşərsə, hə, asetlenlə keçəcək. 64-ə baxırıq. Deyir ki, polimerləşə bilir, polikondensləşə bilmir, oksidləşə bilir. Bu etilendir uşaqlar. Polimerləşə bilir, bəli. NCH2, 2 qat CH2 polimerləşir, keçir polietilenə. CH2 körpü kimi pirabda qırılır, sanki kənarları açılır. Polietilen çevrilir. Oksidləşə bilir, bəli. Oksidləşmə reaksiyasından etanal alınır. CH3, COH, etanal. Aha. Sonra ardınca polikondensləşə bilirmi? Xeyr. Polimerləşə bilir, oksidləşə bilir deyirsə, bu olacaq etilen. Burada da cümlə ilə veriblər. Yəni sözlə daha doğrusu. Burada formulla, burada isə sözlə verilmişdir. Göstər növbətiyə. Görə növbəti sualımızda nə deyir? Bir alken verilib. Mən bilirəm ki, alken CNH2-dir. Aha. Molekulunda karbon-karbon sigma rabitənin sayını deyir N götür. Axı, mən bilirəm, alkenlərdə karbon atomları arasında sigma rabitə sayı N çıxılsın 1-dir. Deyir, N çıxaq 1 götürməyə, N götür, zakaz edir. Onda Zavatskoy özünün N-lərinə iştirik verirəm. Buradan N iştirik nəyə bərabərdir? N plus 1. N iştirikləri gətir, N plus 1 qoy. C, N plus 1, hidrogen 2 vurulsun, N plus 1. Vurdum asım C, N plus 1, hidrogen 2, N plus 2. Və bunun emerini istəyirsə, 12-ni vuracağım N plus 1-ə, üstə gələcəyəm 2N plus 2.
Vəssalam, bu deyiləcə 14 n plus 14. Cavab o cavab variantı. 67-yə baxırıq. Görə 67-də nə deyir? 67 deyir ki, alken verilib. Karbon-karbon arasında sigma rabitəsi n plus 1. Alken CNH2-dir. Karbon-karbon arasında sigma rabitəsi n çıxılsın 1-dir deyə belə götürmə, n plus 1 götür. Onda tez bunlara ştrik qoyuram, bu n-lə bu n qarışmasın. N ştrik nəyə bərabərdir? N plus 2. Gətir ştrixlərin yerini n plus 2 qoy. n plus 2, hidrogen 2 vurulsun, n plus 2. Vurdum, açdım. Baxın. n plus 2, hidrogen 2n plus 4. Və emerin də istəyirsə, emerin istəyir 12-ni vur. N plus 2-yə və üstə də gəl 2n plus 4. Hesabla bax, bu da sənin cavabındır. Keçdik növbəti sualımıza. Deyir, hansı birləşmə polimerləşmir? Ümumiyyətlə, alkanlar polimerləşmir, enlər, inlər, bunlar polimerləşmir, doğmamış karbogenlər polimerləşmir. Ümumiyyətlə, uzun sözün qısası, karbon atomları arasında pi rabitəsi olan birləşmələr biz polimerləşmə reaksiyasına daxil olduğunu qeyd edirik. Və burada deyir ki, propan, baxın, alkandır. Biz bunun polimerləşdiyini görməmişik. Deyir 0,5 mol miqdarı 0,5 mol hidrogenlə birləşdirib doymuş hala keçən maddə. Deməli 0,5 molla 0,5 mol gedirsə 1-nə 1 mol gedir. Nə zaman 1 mol hidrogenlə maddə doymuş hala gedə bilər? Bax, bu 1 mol hidrogenlə reaksiyaya girməsi o demək ki, tərkibində 1 pi rabitəsi var. 1 pi rabitəsi olan maddələr də alkenlərdir. Axırı n axtar. Diqqət, izopren, dienlərdə öyrənəcəyik. Məsələn, etilen, diqqətli olaq orada bir dənə, hər n-ə qaçmırıq. Zamanla bu istisna halları deyəcəyəm. 70-ci suala baxırıq. Hansı ifadələr etilen üçün doğrudur? Polimerləşir, bəli. Bromlu su rəngsləşdirir, bəli. Hidratlaşmasına ikili spirt, xeyr. Baxın, C2H4-ün üzərinə H2 gələndə, HOH gələndə alınır C2H5OH. Bu, baxın, bu formada açıq şəkildə yazılır. CH3, CH2OH. OH birləşən karbon bəyəm ikili deyir, səhvdir. Olacaq 1-dən 2. Yetmiş birinci suala baxırıq. Hansı halda hər ikisinin birləşmə ümumi formu CNH2-dir? Biz bilirik ki, alkenlər və siklo alkanlar. Alkenlər və siklo alkanlar cavab olacaq E variantı. Penten 1-in H-bromla reaksiyasına əsasən hansı birləşmə alınır? Penten 1-i yazaq. Penten 5 karbondur. 1, 2, 3, 4, 5. 1 o demək ki, 2 qat birincdədir. H2, H, H2, H2, H3. Bunun üzərinə H-brom gələndə uşaqlar bir rabitə qırılır və baxıram ki, 2 qata birləşən karbonlarda müxtəlif sayda hidrogen var. Deməli, hidrogenlə çox olana, brom isə hidrogenlə az olana birləşəcək. Və burada nə alınacaq? CH3, CH, brom, CH2, CH2, CH3. Vəssalam. Bu maddə adı nə olacaq? 1, 2, 3, 4, 5. 2 brom, pentan. Çünki 5 karbonludur. 2 brom, pentan. Deyir, propilenə bromla təsirdə hansı birləşmə alınır? Propilen, CH2, CH, CH3. Üzərinə gəlirəm brom. Və pi rabitə qırılır, 1 brom bura birləşir, 1 brom da bura birləşir. Nə alınır? CH2 brom, CH brom, CH3. Birləşmənin nömrələyəcək bromlar çıxan tərəfdən 1, 2, dibrom, propan. Görün, hansı cavabda da götürün. İyi variantı baxdım, gördüm. Keçsin əvvəl. Deyir, hansı alkenin 5,6 qramı 0,2 qram hidrogen birləşdirir? Deməli, alken deyirsə CNH2-dir.
Sən də bilirsən ki, tərkibində bir rabitə olduğuna görə 1 mol hidrogen birləşdirəcək. 0,2 qram, qramın altına 2, çünki həmsalı 1-dir. Deyir 5,6 qramı, qramın da altına 14-dən bunun emeri yazırsan. Və salam, hesabla eni tap, bu da sənin cavabındır. Eyni ilə 75-də eynidir, rəqəm fərqi var. Özünüz hesablayın. Deyir ki, buten 2 almaq üçün 2 brom butana. Baxın, buten 2 alken alıram. 2 brom, bir dənə brom çıxıb, ikincidən çıxıbdır. 1 brom çıxıbsa, alken alıramsa, cavabım ancaq qələvinin spirtdə məhl olmalıdır. Vəssalam. Dibrom desəydi, onda dibrom alkandan alken alsaydım, bu zaman zink metal cavabını götürəcəkdim. Deyir, reaksiyaları müəyyən edin. Gəlin baxaq. Eyni reaksiyalardır uşaqlar. Gəlin elə bunların üzərində qoyun görün burada nəzə hidrogen. Elə bu eyni reaksiyadır. Baxın bu reaksiya üzərindədir. Ona görə də aşağıdakı aşağı yuxarı fırlatmayacağım. Gəlin baxaq. Deməli CH6-dan CH4 alıblarsa 6 idi 4 oldu. Hidrogeni əskilib. Deməli dehidrogenləşmədi. Mən deyəcəm siz cavabları tapın. Fikir ver oxunucuna. CH4-dən CH6 alıblar. Hidrogeni artıb. Deməli bu hidrogenləşmədi. Plus hidrogen yazıram ki, hidrogen birləşdir. CH5OH-dan fikir verin oxunucuna. CH4 alıblar. Buradan bir dənə H2O yoxdur. Dehidratasiya sayılır. CH4-dən CH5OH alırlarsa üzərinə su gəlirlər. Hidratasiya, hidratlaşma sayılır. Vəssalam. Baxın, 3 olacaq dehidrogenləşmə, 2 olacaq hidrogenləşmə, 1 olacaq dehidratasiya, bu isə hidratlaşma olacaq. Dehidratlaşma, hidratlaşma. Vəssalam, dehidratasiya da deyə bilərsiniz. Eyni şeydir. Keçdik növbətiyə 79-a. Deyir, alkendir. Molekulunda sigma rabitələrin sayı, ümumi sayı 11-dir. Molekulunda ümumi sigma rabitələrin sayı 11-dirsə, gəlin nəyə diqqət edək. Deməli, H-klorla Markovnikov qaydasına reaksiya girirsə, bu 2 qat ortada olmamalıdır. Uzun sözün qısası. Qıraqlara düşsün ki, hidrogenlərin sayı müxtəlif olsun. Sildim. Propende düşə bilər, penten 1, buten 1 ola bilər. Gəlin baxaq. Deməli, mən nə edə bilərəm? Mən bilirəm ki, CNH2-dir, ümumi formul. Karbon-karbon arasında N-1'dir. Karbon hidrogende də hidrogen sayıdır. Elədir 3N-1. 3N-1'im 11-dirsə, 3N'im 12-dir. N-mə nə düşdü yoldaşlar? 4. Deməli, 4 karbonlu bir şey olsun. Propende 3-dür. Pentende 5-dir. Deməli, buten 1. Fikir verin. 1, 2, 3, 4, buten 1. H2, H2, H3. Hidrogenə görsün müxtəlif daşlarla reaksiyaya girəndə hidrogen çox olana bir rabitə qırılır. Xlorsa az olana birləşəcək. Rahat şəkildə həll eləmək olar. Keçdik növbətiyə. Növbətində eyni qayda ilə tapıraq. Baxın. 3N-1'im 14-dür. 3N'im 15-dir. N-mə düşdü 5. 5 karbonlu olsun. Markovnikov qaydasına reaksiyaya girir deyir. Onda butende 4'dür, butende 4'dür, pentende ola bilər, pentende ola bilər. İndi baxın, propende 3'dür. Və 2 qat birincidə olmalı ki, müxtəlif sayda hidrogen olsun. Penten 2-də, ortada 2 dənə hidrogen eyni olur. 1, 2, 3, 4, 5. Baxın, penten 2. Burada H düşür, burada H düşür. Eyni sayda olduğuna görə Markovnikovla getmir desəydi, A bəndini götürərdi. Növbətiyə baxaq. Görək növbətdə nə deyir? Deyir, reaksiyasında hansı ifadə doğrudur? Gəlin baxaq. Deməli, burada bir rabitə qırılır, bromlu su rəngsləşir, düz deyir. Alkenlər bromlu su özdə yazıbsa, deməli, bromlu su adi şərtdə gedir, bəli, bromlu suyu adi şəraitdə rəngsləşir, cümləndə belə deyirik. Əvəz etmə reaksiyası xeyr, bir rabitə qırılır, bromun biri bura birləşir, biri də bura birləşir deyə birləşir deyirik. Bu səhvdir. Cavabınıza 1-lə 2 səhv desə tərsinə. Eyni şeydir, eyni qayda, eyni cavabdır. Burada da eyni tipdir. Geçsin növbətiyə. Görək 83-də nə deyir? 2 mol alken əslində şöyle bu bayaqçı testin eynisidir, şəkilli olan variantıdır. Bromlu su bəlli rəngsizləşəcək. Bromlu su rəngsləşən zaman qabın kütləsi neçə qram artacaq? 2 mol alkenin kütləsi qədər. Baxın, CNH2-dir və 1 molunun emeri nə qədərdir? 14-ün 2 mol olduğuna görə 28 N-dən götürəcək. Cavab olacaq 28 N variantı. Burada da eyni qaydadır yenə.
Fikir verin, baxırıq ki, baxaq. 2 mol algin kalium permanqanat məhlulu eyni cavab olacaq 28-ə bərabərdir. Deyir, maddə verilib algin nisbi moleq kütlesi 70'e bərabərdir. Gəlin baxaq, görün nisbi moleq kütlesi nədir bunun? CNH2-in nisbi moleq kütlesi, yəni 14-in bərabərdir 70. Elimizə nə düşdü yoldaşlar? 5. Deməli C5H10'dur. Cis trans zömrəli əmələ gətirilmirsə, deməli əksinə Markovnikov qaydasında 2 qat birincidə olmalıdır. Cis transda isə 2 qat ortada olsun. Birincidə olmasın. Daha doğrusu birincidə olsun. Və baxıram ki, 2 qat birincidə olsa C5H10'da, çünki niyə? Baxın, penten 1'ə baxaq, gəlin. 1, 2, 3, 4, 5. 2 qat birincidə olanda H2 düşəndə, baba. 2 qata birləşən karbona 2 dənə eyni şey birləşdi, H birləşdi. Ona görə cavab olacaq. Biz penten 2 olsaydı nə olardı? Gəlin buranı sileyim. Penten 2 olsaydı nə baş verərdi? Penten 2 budur. Budur. 1, 2, 3, 4, 5. Aha. Fikir ver. H3, H, H2, H3. Bax, bunun niyə cis transisomeri var? Gəlin baxaq görün, niyə var? 2 qata birləşən karbona baxıram bunu. Hidrogeni var, CH3 var, müxtəlifdir. Hidrogeni var, C2H5 var, müxtəlifdir. Deməli, cis transı olacaq. Geçsin növbətiyə. 86-cı suala. Alken verilib. Mən bilirəm ki, alken CNH2 olmalıdır. Amma hidrogenin sayı 2 vurulsun, N plus 1'dir. Fikir verin, 2 yerindədir. Deməli, N'i nə götürüblər? N plus 1. N'i nə götürüblər? N plus 1 və salam, karbonun sayı bu qədərdir. Növbətiyə baxırıq. Buten 1 almaq üçün, buten 1 sink. Sink deyirsə, 2 qat da birincidədirsə, olmalıdır 1-2 dixlor. Bax, yan-yana rəqəm olmalıdır, bu alınmır. Yan-yana rəqəm olmalıdır, bu da alınmır. Burada bir dənə də alınmır, bu da yan-yana deyil. Cavab olacaq E variantı. Bir daha deyirəm, baxın uşaqlar. Bir dənə diqqət eləyək bu məqama. Buten 1 almaq üçün sink ilə deyirsə, dixlor olmalıdır. Alkenlərin alınması bir sink metalı ilə də ola bilər. Bir də qələvinin spirtdə məhluluna. Qələvinin spirtdə məhlulunda bir dənə xlor, bir dənə brom çıxmalıdır. Monohalogenli alkan olmalı. Amma sink metalının təsiri isə dihalogenli olmalıdır. Özü o dihalogen, dixlor, dibrom söhbəti olmalıdır. Ona görə A-nı silirəm və yan-yana rəqəm olmalıdır. Çünki xlorlar, bromlar yan-yana çıxmalıdır. Bax, 1 ilə 1 eyni rəqəmdir. 2, 2 eynidir. 1, 3 eyni deyil, Y variantı. İndi baxın 80. Deyir, buten 2-ni almaq üçün sinklə hansı birləşməyə təsir etmək lazımdır? Dixlor olmalıdır, sink deyirsə. Burada dixlor yoxdur. Yan-yana rəqəm olmalıdır, bu yan-yana deyil. Bax, bu yan-yana deyil, B ilə Y-nin arasında qalırıq. Burada uşaqlar 2 qat ikinciyə düşsün deyə, baba, buten 2 dediyinə görə elə rəqəm 2-dən başlamalıdır. 2-3 dixlor. Buten 1 deyəndə, bax, buten 1 deyəndə cavab olmalıdır 1-2. Buten 2 deyəndə cavab olmalıdır 2-3. Bax, bu formada getməlidir. Oy. Bax, növbətiyə. 89'a görə nə deyir? Alkenin 1 molun yanmasına alınan suyun kütləsi. Alkendir, alınan suyun kütləsi H2O-dur. 18 vurulsun N-1 isə deməli əmsalı N-1 imiş. Aha, hidrogen atomlarının sayını göstərin. Bax, 18'i keçə silirəm. Çünki əmsal vurulsun emir olur da. Hidrogenin sayı nə qədərdir burada? Məsələn, N-1 mol H2O desəm, onun kütləsi nə olacaq? N-1 vurulsun 18 yazmayacaq. Həmən şeydir də, 18 vurulsun N-1. Burada hidrogenin sayı nə qədərdir? Baba, tap. 2N-2. Məsələn. Sonra ardınca baxırıq növbətiyə. Görün növbətdə nə deyir? Deməli, alken verilibdir bizə. 1 molun tam yanmasına alınan suyun kütləsi N+1 veribdir. Fikir verin, H2O. Suyun kütləsi 18 vurulsun N+1. Bu nə deməkdir? Deməli, burada suyun mol miqdarı N+1 imiş ki, emirini 18 vurublar, N+1'ə alıblar onun kütləsi. Hidrogen atomlarının sayı deyir. Baxın uşaqlar. Və salam, buradan vurun açın. 2N+2 edəcək.
Sonra növbətiyə baxırıq. Deyir ki, 91-də 1,12 litr etileni 1,2 dixlor etana çevirmək üçün tələb olunan xlor qazını. 1,2 dixlor etan deyirsə, etilində bilirəm bir pirabita var. 1,12 litrə, qoy görüm neçə mol xlor lazımdır. Amma bilirəm ki, etilenin 1 moluna, yəni 23,4 litrinə 1 mol xlor lazım olacaq. Çünki bir pirabitası vardı tərkibində. Buradan x-i tapırıq. Və ardınca deyir ki, tələb olunan həmən bu xlor qazını, deyir bu miqdarı almaq üçün neçə qram xorək duzunun ərintisinin elektrozunu almalı. Natrium xlorda ərintisini elektroz edirik. Natrium plus xlor 2, əmsallaşdırırıq. Bura 1, 2, bura 1, 2. Tapdığınızı gətirin bu xlorun üzərinə qoyun. Molu olacaq 1 mol. Yuxarıdakı həmən mol, çünki biz molla tapmışıq, bura mollandır. Aha, deyir neçə qram xorək duzunun x qram, 2 vurulsun 58,5-də bu olacaq. Şu an indi yanında kalkulyator yoxdur deyə, yəqin ki, özünüz hesablayıb tapacaqsınız. Bu qədər sadə və rahatdır. Çətin bir şey yoxdur, biraz diqqətli olmaq lazımdır. Deyir 0,2 kubmetr havada neçə litr etilini yandırma olar? Qoy görüm 0,2 kubmetr havada nə qədər oksigen var? Oksigen. Amma bilirəm ki, 100 havanın içərisində 21 oksigen var. Çünki 100%-in içində 21% o demək ki, 100 litrə 21 litrdir, 100 kubmetrə 21 kubmetrdir. Bu formada yanaşacağıq. Və burada 10 üstü 3 var. O kubmetr bu demək ki, 10 üstü 3 var burada. Vurulsun 10 üstü 3. 10 üstü 3-dən də 100 gedəndə burada 10 qalır. 2-ni vurdum 21-ə, bu da elədi 42. Aha, deməli, neçə litr etileni yandırma olar? İndi biz etileni yandırırıq. Həmən bu 42 oksigenə məxsusdur. CO2 plus H2 həcm buna məxsusdur. 2 karbon var, bura bir dənə 2, 4 hidrogen var, bura bir dənə 2, 4 üstəgələ 2 oksigen, bura elədi 3. 3 vurulsun 23,4 bura yazacaq. Neçə litr etileni yandırmalı? X litr. Bura isə 23,4 yazacaq və salam. Bu qədər sadə və bəsit. Həmişə hava məsələlərində hava verilirsə, havanın içində olan, bu verilmiş havanın içində olan oksigeni tapırıq. Mən bilirəm ki, 100% havada 21% oksigen var, 100 litrə 21 litr, 100 kubmetrə 21 kubmetr deməkdir. Bu tapdığım bu oksigen 42 litr, bu oksigenimi, qoy görüm 42 litr oksigenim, qoy görüm neçə litr etileni yandırar. Bax, bundan da artıq ikinci tənasib qururuq. Növbəti 93-ə baxırıq. Görək 93-də nə deyir? Hansı reaksiya doğru deyil? Gəlin baxaq. Elə mən baxan kimi burada variantını gördüm. Niyə? Bromlar çıxan karbonu xəttləyəndə, bu xəttdən bu xəttə qədər sayanda görürəm 3 bucaqdır. Necə alken alına bilər? Alken alması üçün 2 qat olmalıdır. Daha doğrusu yan-yana olmalıdır. 2,3 dibrom 2 metil pentana. Görün nə verilib bizə. Deməli, mən bunu arxadan qabağa gələcəm. Formunu düzüb qoşmaq üçün. Pentan, 5 karbon çəkirəm. 3, 4, 1, 2, 3, 4, 5. 2 metil, buyur. 2,3 dibrom, buyur. Aha. Burada H3, H2, H3. Tamam. Deyir, sinklə təsir eləmişəm. Nə baş verici uşaqlar? Baxın, birləşmədə bromlar çıxanı silirəm. Bax, nəzərimdə saxlam. Bu sinki də buradan silirəm. Bromlar çıxan karbonların arasında 2 qat düşür. Vəsə, axtar maddə tap. Bu qədər sadə və bəsit. Yəni, əsas skeleti saxlayırsınız, bromlar çıxanların arasında bir dənə 2 qat atdın, getdi işinə. 95-ə baxırıq. 2 metil propen üçün hansı ifadələr doğrudur? Gəlin baxaq. Propen, N 2 qat, 2 metil, CH3, H3, H2. Deyir, katalizator iştirakçı hidrogenləşir. Təbii ki, alkenlə hidrogenləşə bilir, öz katalizator iştirakçıya gedir. H-xlor ilə 2 xlor, 2 metil propan amiqət. Gəlin H-xlorla reaksiya salaq. Bu zaman Markovnikov qaydası yadımıza düşəcək. Hidrogen çox olana, xlorsa hidrogen az olana. Yəni, uzun sözün qısası buranı silirəm. Buranı da silirəm. Nə alınacaq? Bura xlor birləşir. Burada hidrogen birləşir. Və burada da pirabitə yoxa çıxır. Yəni, belə olur. Və alınan nə olur? 2 xlor, 2 metil propan. Düzdür. Sonra polimerləşir. Təbii ki, bunlarda 2 qat rabitə olduğuna görə gəlin baxaq. Propen 2 metil, deməli bu da CH3, CH3. Aha.
Polimerləşəcəkmi? Bəli, polimerləşəcək. Bunun polimerləşmə reaksiyası necə yazmaq olar müəllimə? Baxın uşaqlar. Burada iki qat çıxır kənarlara, bu piramidə qırılır. Ona görə bu CH3-ün birini qaldırır yuxarı. Olur belə bax, CH2, C, CH3, CH3, yerlərini dəyişirəm CH3-dən ki, bax belə, eyni dəfə. Keçsin növbətiyə, görək növbətdə nə deyir? Molekulunda 2 karbon sp2 hibrid vəziyyətində təbii ki, alkenlərdə 2 karbon sp2 olur. Molekulunda 10 sigma və 1 piraptası var. Təbii ki, yəqin bu səhv olacaq. Gəlin baxaq. Deməli, 1, 2, 3, 4 dənə karbon var. Birini çıxdım 3. 6 üstəgələ 2, 8. Bu elədi 11 sigma və 1 pirapta. Yəni, bu yanlışdır. Y variantı. Növbətiyə baxaq. Deməli, uşaqlar, görək 96-da nə deyir? Etilen və azotdan ibarət 10 litr qaz qarışığı. Etilen CH4-dür və azotdan ibarət ikisi bir yerdə 10 litr qaz qarışığıdır. Aha. Bromlu su olan qabdan keçirilibdir. Baxın uşaqlar, bromlu su olan qabdır. Aha. Bu zaman deyir, qabın kütləsi 2,8 qram artıb. Bu artım nəyə görədir? Deməli, qırıqdan hansısa bir maddə həmən bu bromlu su ilə reaksiyaya girib. Deməli, bu 2,8 qram. Deməli, nəyin qramıdır? Etilenin qramıdır. İlkin qarşı etilenin həcm payını hesablayın. 2,8 qramı litrə çevir, böl 10-a vur 100-ə. Bu da sənin cavabındır. Çünki etilenin həcm payını deyir. Əgər azotun həcm payını desə, 2,8 qramdan daxı bunu litrə çevirməliydin, ondan çıxacaqdın. Həmən bunun litrini tapacaqdın azotu, sonra böləcəkdin, onu vuracaqdın 100-ə və yaxud da azotun CH4-ün həcm payını tapdın 20-dirsə, azotlu olacaq, tutaq ki, 80 bu formada yanaşacaq. Deməli, nə etməlisən? 2,8 qram qoyum CH4-üm neçə litrdir? X litr. 28 emerim 22,4-dür. Buradan tapdım ki, X-im 2,24 litrdir. Deməli, CH4 2,24 litrdir. 2,24. Bunun həcm payını tapmaq üçün 2,24-ü bölürsən 10-a, vurursan 100-ə. Bu da sənin cavabın. Növbət suala baxırıq. Deyir, 97-də nə deyir? 8,7 qram manqanoki xlor turşa qarşı təsirinə alınan xlorla. Aha. Deməli, 8,7 qram manqanoki H-xlorla reaksiya girəndə nə alınır? Ümumiyyətlə, manqan, xlor 2, üstəgələ xlor 2 plus H2. Bu xlorun laboratoriyada alınmasıdır. 4 xlor var. Bura bir 4, burada bir dənə 2. Все, hazırdır. Alınan xlorla. Gəlin bunun molunu tapaq. X mol. Gözüm görür ki, 87 bunun emeridir, 1 mol alınır. Buradan X-i nə tapdım? 0,1 mol. Düzdür. Bunu nəzərimdə saxladım ki, 0,1 mol xlor alınıbdır burada. 0,1 mol xlor. 0,1 mol həmən bu xlor. Deyir, neçə litr etilenlə reaksiyaya girər? Keçər 1,2 dixlor etanol. Mən də bilirəm ki, bunun 1 moluna 1 mol xlor lazımdır. Heç alınan maddəni yazmıram. 1 mol isə 22,4 yazsam. Buradan da alınır 2,24. Bəsəm, A variantı. 98-ə baxırıq. Buten 2-nin kalium permanganatın su məhlulla oxşuşmasına hansı maddə əmələ gəlir? Gəlin baxaq. Buten 2, 1, 2, 3, 4. Buten 2 budursa, 2 qatı olanlardan nə çıxırdı? OH. Bu P-ni qısilirəm. Buradan OH, buradan OH. H3, H3, H. Baxın, görün, belə bir birləşmə harada olacaq? Y variantında olacaq. Çünki qayda odur ki, alkenlərdə kalium permanganat məhluluna reaksiyaya girəndə 2 qata birləşən karbonlarda OH çıxacaq və salam. Hansı reaksiya doğru deyil? Gəlin baxaq. Görək, hansı reaksiya doğru deyil? Biz baxırıq ki, mən nə gördüm? Bir dənə belə göz gəzdirəndə yuxarıdan aşağıya görürəm ki, Y variantına diqqət eləyirəm. Müəllimə bizə deyib ki, qələbinin spirtdə məhlulu ilə reaksiyaya girəndə alken alınması üçün monohalogenli olmalıdır. 1 xlor çıxmalıdır və yaxud da 1 brom. Bunun 2 xlor çıxıb alınması səhvdir. 100 hansı reaksiya üzrə alınan birləşmə bromlu suyu rəngsləşdirir? Deməli, bu elə bir birləşmə olmalıdır ki, 2 qata getməlidir. Ən azından sən alkenləri keçsən. Məsələn, C variantı CH5OH sulfat turşusinin iştirakı ilə deməli, qızdırılanda 140 dərəcədən böyük gedir CH4-də. Bu da bromlu suyu rəngsləşdirəcək.
Yəni məsələn burada pirabitə qırılır. Burada artıq spirtə gedəcək, 2 atomlu spirtə. Burada alkan alınır və ən doğru cavab olacaq C variantı.